Bunlar İlham Əliyevi her an götürmeye hazırdılar. Onun için çünkü fırsat aktarırlar. Çünkü daha çok kukla, bir Azerbaycan lazımdı onlara. Hesab edirəm ki, Azərbaycandakı rusbaşlar Ukrayna savaşından öncəsinə və yaxud sonrasına dövlət çevrilişi planlayırlar. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Turan Partiyasının başqanı Cahandar Bayoğlu deyib. Partiya başqanı bu çevrilişə hazırlaşanların öz aralarında fikir ayrılığı olduğunu görüntüsünü yaratmaqla zərbələrdən yayınmaq istədiklərini bildirib. Mən hesab edirəm ki, Azərbaycanda rusbaşlar Ukrayna savaşından sonraki dönemi hazırlaşırlar ya da Ukraynadan önceki Azerbaycan'da dövlət çevrilişindən. Bu bakımdan onlar görüntü vermək istəyirlər dövlət başçısına və xalqa ki, bizim aramızda, yani Rus başların arasında bölücü toqquşma var. Ramzan Mirovici bunlar istəmir. Mən hesab edirəm ki, bu həm də xalqı aldatma siyasəti ola bilər, manevr. Bu dövr zərbələr onlara dəyməsin. Moskva düyməni basanda birlik olarak Azərbaycan xalqı dövləti nəsindir. Bu bir variant. İkinci bir variant hesab olunur ki, Rusya, təbii ki bu gerçək Rusiyanın planıdır. Necə ki, Qazaxıstanda Nursultan Nazarbayev ve dədə deyən Putin, Nursultan Nazarbayev'in bütün Qazaxıstan'dan adının silinməsi uğrunda mübarizə vədir. Doğru mu? Putin İlham Əliyev'e ne kadar kardeşim, dostum desə də, herkes bilir ki, İlham Əliyev de gözəl başa düşür ki, Putin'in birinci hədəfində İlham Əliyev'dir. Bunlar İlham Əliyev'i her an götürməyə hazırdılar. Onun için çünkü fırsat aktarırlar. Çünkü daha çok kukla, bir Azərbaycan lazımdır onlara. Ramiz Ənvərovçilər lazımdır. Ama koca Ramiz Ənvərovçi yok, 50 yaşında, gənc. 60 yaşında, daha 20-30 yıl Azərbaycanı Rusiya qulu himayə edə bilən Ramiz Ənvərovçular. Ama Türkiye ile ortak işbirliğine üstünlük veren geosiyasi seçiminə göre Türkiye-Azərbaycan birliğine çalışan ve Türk dövlətlerin integrasiyası uğrunda mübarizə aparan İlham Əliyev Putin'e sərf eləmir. Məhz Nazarbayev'in cəzalanmaqlarından biri doyur ki, Nazarbayev Türk dilli dövlətlerin adının Türk dövlətleri təşkilatı olmasını məhz o təklifədə, o keçdiyini, o çox ciddi bir məsələdir. Rusiyanın ideoloji mərkəzinə ən böyük zərbə idi. Çünki Rusiya bizə deyirdi, siz türk deyilsiniz. Sonra dedi, yox, türk diliniz türk dillər qrupundandır. Amma fars mənşəlisiniz. O birisilərə ərəb mənşəli, bu birisilərə hind mənşəli. Doğrudur mu? Amma kuva biz türk deyilik, türk dilliyik. Sonra Nazarbayev qoyanda ki, türk dövlətlərinin təşkilatı. O demek ki, artık orada təmsil olunan dininden asıl olmayarak, Macaristan'ın da təmsil olunduğu bu dövlətler Türk dövlətleridir. Türk dövlətleridir isə bu millet kimdir? Türk millətidir. Bu, tabii ki, bu payda Nazarbayev kadar cəzalanmaqda. İlham Əliyevin de planı var. Bunu tabii ki, İlham Əliyev de gözəl bilir. Biz de bunu görürük. Ve Rusya'da Tokayev'i, orada möhkəmlədi, kukula bir Rusya vasallığı yarattısa, burada da onun uğrunda artık mübarizə var. Ukrayna savaşından önceki dövrə planlaşıb, ama ondan önce de olabilir. Kazakistan'da olduğu gibi. Sağ gösterip solda vurabilir. Bu bakımdan olabilsin ki, Rusya Azerbaycan'da olan çevrilişi hazırlanma mərhələsində Ramiz Ənvərov istəyir ki, prezident özüm olmalıyam, mənim planlarım var, kısasımı almalıyam.